44 günlük vətən müharibəsində Qusardan olan igidlərimiz də rəşadətlə vuruşaraq torpaqlarımızı işğaldan azad etdilər. Onların göstərdiyi hünərin dövlətimizin yüksək qiymətləndirir. Bu günlərdə ölkə prezidentinin təltif etdiyi döyüşçülərdən biri də Qusardan olan xüsusi təyinatlı qazi Alen Seyidovdur. Göstərdiyi şücaəti 8 medalla mükafatlandırılan cəsur döyüşçü ilə bölgə müxbirimizdə görüşüb. 2019-cu ildə Qusarın Bədişqala kəndindən hərbi xidmətə yola düşən Alenin arzusu hərbçi olmaq idi. Valideynlərinə söz vermişdi ki, hərbi biliklərə yiyələnərək işğal altında qalan torpaqlarımızın xilaskarlarından biri olacaq. O sözünün üzərində durdu. Vətən müharibəsi başlayarkən müddətdən artıq hərbi xidmətdə olan Alen xüsusi təyinatlıların min atan qrup komandiri kimi döyüşə atıldı. Azərbaycan Respublikasında yaşayan bütün xalqlardan ləzgi, avar, taat, hamısından var idi, hamısının amalı bir idi, hamısının məqsədi bir idi ki, düşməni bir olub, dəmir yumruq şəkildə olub, Cənab Ali Başkomandan dediyi kimi, düşməni məqlub edək və bayrağımızı həmin torpaqlarımızda dalğalandıraq. Cəbrayıldan Şuşaya dək rəşadətli döyüş yolu keçən Alen iki dəfə yaralansa da döyüş yoldaşlarından ayrı qalmaq istəməyib. Hətta özü yaralı olduğu halda ağır xəsarət alan yoldaşını döyüş zonasından çıxara bilir. Mən döyüş yoldaşım ayağın minamətin gəlbəsi apardı və onu neutral sayıya, təhlükəsi sayıya çıxartmaq üçün getdim. Onu çiynimə alıb sürüyəndə böyrümə, harcı 5-6 metrliyimə 120 min atan idi. 120 min atan mərmisi düşdü. Buna baxmayaraq döyüş yoldaşımı xilas etdim. Seyidovlar ailəsində vətən sevgisi həmişə müqəddəs sayılıb. Alenin babası Əl Sultan kişi, Böyük Vətən müharibəsi iştirakçısı, atası Elçin Seyidov isə 1-ci Qarabağ savaşı veteranıdır. Allah çox şükürlər olsun ki, biz almayan yerləri bu uşaqlar bizim gen nəsil alıblar, canlar başına atıblar. Mən çox fəxr edirəm ki, mən öz oğlumla belə yaxşı döyüşlərdə iştirak edib. Vətən müharibəsində göstərdiyi igidliklərə görə Alen bu günlərdə ölkə prezidentinin sərəncamı ilə cəsur döyüşçü medalı ilə təltif olunub. Bundan əlavə Alen Cəbrayılın, Füzulinin, Xocavəndin, Kəlbəcərin, Şuşanın azad edilməsinə görə, eləcə də ikinci dərəcəli igidliyə görə və şücaətə görə medallarına ümumilikdə 8 medala layiq görülüb. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Qusar.